Gördüyünüz kimi nektarın ağacının yarpaqlarıdır. Ulvşeh xəstəliyi düşüb buna. Ulvşeh xəstəliyi bildiyiniz kimi göbələk xəstəliyi olduğu üçün sporlar vasitəsilə bir yarpaqdan digərinə ötürülür. Hal-hazırda mən bu cür yoluxmuş xəstə yarpaqları bir yerə toplayıb sizə mikroskop altında sporlarını göstərəcəm. Gördüyünüz kimi bu yaşıl formada olan göbələyin sporudur. Bu sporlar vasitəsilə çoxalır. Bütün yarpaqları zədələyir, bütün yarpaqları qoruyur sonra.